Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Söz oyunu davam edir. Söhbət Bakı ilə İrəvan arasında sülh danışıqları istiqamətində tərəflərin bir-birinə müxtəlif kanallar vasitəsilə və birbaşa ötürdüyü mesajlar və ona reaksiyalardan gedir. 3 gün əvvəl Nikol Paşinyan ölkəsinin parlamentində bildirdi ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyır, sülh müqaviləsi imzalamağa hazırıq. Əslində, rəsmi İrəvanın son 3 ildə siyasi qərarlarını yaxından izləyən istənilən şəxs bilir ki, bu Ermənistan hakimiyyəti tərəfindən bu tərzdə verilən ilk bəyanat deyildi. Nikol Paşinyan ərazi bütövlüyü deyərkən konkret olaraq 30 illik münaqişə ocağı olmuş Qarabağın adına bir dəfə də olsun istinad etməməklə İrəvanın bu bəyanatında hansı ərazilərin nəzərdə tutulduğunu sual altında qoyurdu. Elə bu dəfə də Nikol Paşinyan eyni ritorikasına sadiq qaldı. Lakin Bakının səbri əbədi və daimi deyil. 2 gün əvvəl Prezident İlham Əliyev Salyanda dövlət televiziyasına müsahibəsi zamanı Paşinyana bu ifadəsinin sabun köpüyü olmadığını təsdiq etməsi üçün bir mesaj verdi. Ermənistan sülh müqaviləsinə hazır olduğunu göstərmək istəyirsə, artıq rəsmən bəyan etməlidir ki, Qarabağ Azərbaycandır. Nikol Paşinyan yaxşı bilir ki, Azərbaycanla sülh müqaviləsini imzalamaq, münasibətləri normallaşdırmaq üçün Bakının əsas şərtlərindən olan kommunikasiyanın açılmasında Naxçıvana maneəsiz keçid vermək öhdəliyini icra etməsi lazımdır. 44 günlük müharibədən sonra Ermənistanın sərgilədiyi mövqe sülh müqaviləsini imzalamaq niyyətindən uzaq olduqlarını göstərir. 30 ilə yaxın müddətdə danışıqlar prosesini də belə uzadırdılar, yekunda eskalasiya ilə nəticələndi. Yenidən analoji vəziyyətin baş verməsi Ermənistanın sonu ola bilər. Ermənistan baş naziri İlham Əliyevin son müsahibəsi zamanı İrəvana ünvanladığı mesajlardan nəticə çıxarmaq istəyini gizlətmir. Bu zamana kimi ümumi olaraq Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq deməklə kifayətlənib, manipulyasiya üçün yeni zəminlər yaratmağa çalışan Nikol Paşinyan bugün açıq şəkildə elan etdi ki, Ermənistan Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıyıb. Məhz indi bunu deyən Paşinyanın Şuşada içkili vəziyyətdə yallı oynamasını, tez-tez Qarabağa gəlişini, Qarabağ Ermənistandır və nöqtə kimi ifadələrini də unutmadıq. Elə məhz Ermənistan rəhbərliyinin bu cür davranışları 44 günlük müharibənin başlama tarixini yaxınlaşdırırdı. Lakin indi həmin siyasətçinin ritorikasını birdən-birə dəyişərək Bakının istədiyi şəkildə bir cümlə qurması, Ermənistan-Azərbaycan münasibətlərinin sülhə doğru irəliləməsində nəzərə çarpacaq addımları müşahidə etməyimizə səbəb ola bilər. Paşinyanın vəzifəsi xalqına Azərbaycanın ərazi bütövlüyünə və Qarabağı Azərbaycan ərazisi kimi tanımağa hazırlamaqdır. Əslində müharibədən məğlubiyyətlə ayrılan Paşinyana yenidən səs verən susqun çoxluq Qarabağı Azərbaycan ərazisi kimi tanımağa çoxdan hazırdır. Ermənistan lideri çox yaxşı dərk edir ki, rəsmi Bakı Ermənistanın hərbi gücünü artıraraq yenidən Azərbaycana qarşı istifadəsinə seyirci qalmayacaq. Burada ən diqqət çəkən məqam ondan ibarətdir ki, Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq, sülh sazişini imzalamağa hazırıq desə də Ermənistan rəhbərliyinin Xarici İşlər Nazirliyi, Parlament sədri Simonyanın və xüsusi tapşırıqlar üzrə səfir Marukyanın Prezident İlham Əliyevin Qarabağla bağlı son fikirlərinə verdikləri reaksiya bu ölkənin sülh müqaviləsi imzalamaq istəyindən uzaq olduğunu göstərir. Amma belə görünür ki, Ermənistan hakimiyyətində də artıq ciddi fikir ayrılıqları hökm sürməyə başlayıb. Azərbaycan-Xocalı görüşü ardınca iki dəfə Bakıda görüş təklifi ilə reinteqrasiyanın alternativinin olmadığını fikrini formalaşdırdı. Xüsusilə təmasların qurulmasını istəyən Qərb qarşısında həm də erməni əhalisi ilə separatçıların eyni olmadığını nümayiş etdirdi. Araykin Qərbdən verilən dəstək böyük ölçüdə azalıb sözləri bu kontekstdə təsadüfi deyil və bu o deməkdir ki, təmasları dəstəkləyən qüvvələr buna əngəl olanların neytrallaşdırılmasından yanadır. Belə demək mümkünsə, separatçıların yolu aranmayan praktiki və siyasi baxımdan bağlandı. Onların Bakıya görüş təklifi həm də düşdükləri vəziyyətdən çıxmaq məqsədi daşıdığını istisna etmir. Bu situasiya Bakının önünü bir xeyli açır, imkan verir ki, Azərbaycan erməni Ermənistana istər diplomatik, istərsə də lokal hərbi əməliyyatlar vasitəsilə önəmli yüksəkliklərin nəzarətə götürülməsi fonunda təzyiq və təsirini hiss etdirsin. Nikol Paşinyanın birdən-birə ritorikasının dəyişilməsində növbəti nüans isə heç şübhəsiz ki, Rusiya amilidir. Bütün bu proseslərin gedişatında Rusiya rəhbəri Sergey Lavrovun Ankara səfərində adlandırdığı kənar qüvvələrə qarşı Türkiyə ilə birləşmək istəyi də Bakının əlini gücləndirən, İrəvana təzyiqlərini artırması üçün daha imkan yaradan bir məqamdır. Bugün Azərbaycanla Ermənistan arasındakı sülh danışıqları prosesində intensivlik artır. Moskva Xarici İşlər Nazirləri arasında görüşün anonsunu verir, ABŞ isə Vaşinqton və ya
demografik ölkələrin birində liderlər arasında substantiv danışıqların baş tutmasına səy göstərir. Bu məqsədlə ABŞ-ın Azərbaycan səfirliyində uzun müddət çalışmış Derek Hogan telefon, Erika Olson və Louis Bono isə regiona səfərlər vasitəsilə tərəflər arasında münasibətlərin normallaşdırılmasına çalışırlar. Görünən odur ki, rəsmi Bakı post-konflikt dövründə geridə qalan 3 ilə yaxın bir müddətdə ona qarşı olan qüvvələri də Azərbaycanla razılaşmağa, Azərbaycanın maraqlarını nəzərə almalarına məcbur etməyi bacarmaqdadır. Çox güman ki, elə Ermənistan hərbi siyasi rəhbərliyi də bunun fərqindədir. Nikol Paşinyan onun da fərqindədir ki, daxili auditoriyanı Azərbaycanla sülhə hazırlamaqdan alternativləri qalmayıb. Bakı İrəvanın əlini bir xeyli zəiflətməklə yanaşı, onun manevr imkanlarını da əlindən almaqdadır. Xarici İşlər Naziri Ceyhun Bayramov Avropa və Avrasiya məsələləri üzrə köməkçisinin müavini Erika Olsonu qəbul edib. Səyyar TV xəbər verir ki, bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Görüşdə tərəflər arasında Azərbaycan-ABŞ iki tərəfli münasibətləri, bölgədə mövcud olan cari vəziyyət, Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması istiqamətində atılan addımlar müzakirə edilib. Nazir Ceyhun Bayramov post-münaqişə mərhələsində Azərbaycanın Ermənistanla normallaşma, o cümlədən gələcək sülh sazişinin imzalanması istiqamətində əsas təşəbbüs irəli sürən tərəf kimi prosesin uğurla nəticələnməsində maraqlı olduğunu bildirib. Buna baxmayaraq, qeyd edilən istiqamətlərdə Ermənistan tərəfindən prosesə maneçilik səyləri sülh sazişinin mətni üzrə Azərbaycanın sonuncu təkliflərinə 6 həftə ərzində hələ də cavab verməməsi, bir sıra provokativ bəyanatlar və təxribatlar diqqətə çatdırılıb. Bununla yanaşı, Ermənistandan azaraq Azərbaycana keçmiş hərbçilərin qısa müddətdə Ermənistana geri təhvil verilməsi kimi etimad quruculuğu tədbirlərinə baxmayaraq, Ermənistanda Azərbaycan hərbçilərinə qarşı son zorakılığın Ermənistan tərəfindən pozucu fəaliyyətin nümunəsi olduğu qeyd edib. Bölgədə dayanıqlı sülh və təhlükəsizliyin təmin edilməsi üçün tərəflər arasında əldə edilmiş razılaşmaların həyata keçirilməsinin vacibliyi vurğulanıb. Erika Olson öz növbəsində bölgədə sülh və sabitliyin bərqərar olunmasının əhəmiyyətini, bunun üçün sülh sazişinin imzalanmasının zəruri olduğunu bildirib. ABŞ tərəfinin Azərbaycan və Ermənistan arasında iki tərəfli əsasda aparılan bu danışıqlara dəstək verməyə daim hazır olduğunu diqqətə çatdırıb. Görüşdə qarşılıqlı maraq doğuran digər iki tərəfli və regional məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Rusiya Federasiyası Dövlət Dumasının informasiya siyasəti, informasiya texnologiyaları və rabitə komitəsinin sədr müavini Oleg Matveyçevin Rusarminfo Erməni Xəbər Agentliyinin efirində səsləndirdiyi bəyanatları ilə əlaqədar Azərbaycanın Rusiyadakı səfirliyi tərəfindən Rusiya Finnə itiraz notası göndərilib. Bu barədə Azərbaycanın Rusiyadakı səfirliyindən bildirilib. Vahid Rusiya partiyasından olan deputatın Azərbaycan və Türkiyəyə qarşı fikirləri qəbul edilməz olduğu vurğulanıb. Onların regionda sabitliyi pozmağa yönəldiyi və Ermənistan cəmiyyətində revanşist qüvvələrin keçmişdə qalmış münaqişəni yenidən alovlandırmağa təhriki kimi qiymətləndirilib. İşğaldan azad edilmiş ərazilərdə fəal şəkildə aparılan yenidən qurma işləri fonunda Azərbaycan tərəfindən münaqişənin qızışdırılması ilə bağlı bəyanatların cəfəngiyyət olduğu qeyd olunub. Bildirilib ki, 30 illik işğalın ağır nəticələrinə baxmayaraq, ilk olaraq Ermənistanla dövlətlər arası münasibətlərin normallaşdırılması prosesinə təşəbbüs göstərən, dövlətlərin ərazi bütövlüyü və suverenlik prinsipləri əsasında sülh müqaviləsi imzalanmasını nəzərdə tutan sülh gündəliyinin təşviqini davam edən məhz Azərbaycan olub. Azərbaycan tərəfi Rusiyanın hakim partiyasının nümayəndəsinin bu cür bəyanatlarının Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyən və Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması üçün səylər göstərən Rusiyanın vasitəçiliyinə kölgə saldığını bildirib. Oleg Matveyçev iki ölkə arasında 2022-ci ilin fevralında imzalanmış müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında bəyannamə barədə xəbərsiz ola bilməz və onun bu cür bəyanatları həmin sənədin müddəalarının pozulması deməkdir. Hakim partiyanın nümayəndəsi olan deputat öz bəyanatlarında məsuliyyətli olmalı və Rusiya Federasiyasının rəsmi mövqeyini rəhbər tutmalıdır. Rusiya parlamentində informasiya siyasətinə cavabdeh deputatın Azərbaycana qarşı hücumlar üçün informasiya platforması olan, Rusiyada etnik zəmində millətlər arası düşmənçiliyi qızışdıran erməni saytına müsahibəsi onun sifarişli və imperativ xarakter daşımasından xəbər verir.